Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. Yeni bir video ilə qarşınızdayam. Gözlənilmədən bu videonu çəkirəm. Yəni planımda planımızda bu videonu çəkmək yox idi, ancaq mən bu gün daha doğrusu heç açığı deyim, YouTube-la bu gün maraqlana bilməyə bir şey, işlərimiz həyətanın çoxdur. Biz YouTube-dan başqa digər işlərimiz də var. Buna görə də həç bir yerdə çatdırmaq bizim üçün çətindir. Ən azı da xeyil insanın suallarını cavablandırırıq. Ə, qeyd etdim ki, bizim də bu YouTube-dan heç bir gəlirimiz yoxdur. YouTube-a sadəcə insanlara kömək etmək üçün istifadə edirik və hər zaman insanların suallarını cavablandırırıq. Ə, qısaca bu gün biz axşam üstü YouTube-a daxil olduq və istədik ki ə, Günorta izləyicilərin suallarını cavablandıra bilməmişdik. İşimiz çox olduğuna görə sədə ki axşam üzəri, axşamüstü e, YouTube-a daxil olub oradan izləyicilərimizin suallarını cavablandıraq və izləyicilərimizin suallarını oxuduq. Eee, e, qaranlıq qalan məqamlar oldu bizə. Eyni zamanda izləyicilərə də daha çox sual verirlər ki, biz e, qeydiyyatda Ə e sosial baza qeydiyyata keçmək istəyirlər və yaxud müraciət göndərmək istəyirlər və xəta baş verir. Ümumiyyətlə elə, elə izləcilər var ki, ümumiyyətlə heç sosial baza görə bilmir. Bu nə ilə əlaqəlidir? Mən araşdırdım. Və elə ilk kimi oldu. Gəldim izləcilərin suallarını oxudum, daha sonra isə S e sosiala baxdım çünki izləcilərin əksəriyyəti, yəni 10 yorumdan 10 şərhlərdən 8 şərhi bu bununla bağlı idi ki biz e sosiala daxil ola bilmirik və ya daxil oluq təsdiq kodu gəlmir və yaxud təsdiq kodu gəlir, xəta baş verir. Buna görə də mən e sosial aza girdim və xaraşdırma etdim ki, bəs bu problem nədir? Əslində qeydiyyat 18-ci bağlanmalı idi, ancaq e bir an zənn etdim ki, ola bilsin ki, bu gün bağlayıblar. E sosial aza girdim, baxdım və e Gördüm ki, yəni insanlar müraciətləri çoxdur. Qeydiyyat üçün istərsə də digər sahələrdə, əsosialaza e müraciət ediblər, istərsə də işsiz kimi qeydiyyatdan keçmək üçün istərsə də 190 manat üçün xeyli müraciət var. Buna görə də artıq sistemi qapadıblar. Yəni sistem çöküb və ya xod özləri bilə bilər sistemi qapadıblar. Yəni hazırda sistem bağlıdır. Buna görə də izləcilərdə, abunəçilərdə Qeydiyyatdan keçən zaman xəta baş verir. Gözəllənməs halda e, qeydiyyat e, avtomatik olaraq dayandırılıb. Ancaq e, bizdə olan məlumatlara görə 18-ə qədər açıq olmalı idi. Yəqin ki, müraciətlər çoxdur deyə avtomatik bağlayıblar. Həmin zamanda xatırladım ki, 190 manatlıq ayın 25-indən 31-inə qədər köçəcək. Buna görə də 18-ə qədər e, müraciət göndərmək açıq idi. Bu gün gözlənilmə məsələdə dayandırılıb. Heç bizim də bundan xəbərimiz yox idi. Bayaq dediyim kimi YouTube-a daxil olduq ki, izləyicilərimizin suallarını cavablandıraq və biz gördük ki, izləyicilər bu haqqda çox sual verilib şikayət edildilər və biz də narahat olduq və bu mövzunu araşdırmağa çalışdıq. E Sosial media daxil olduq və bu mövzunu araşdırmağa çalışdıq. Eyni zamanda e bəzi izləyicilər ə e sosial azı metə daxil ola bilmirlər. Yəni qeyd etdim ki, həmin izləcilərə ə e sosial azda problem var, xətalar var. Yəni buna görə də sistem ola bilsin ki, çöküb çox insan daxil olur və buna görə də siz müraciətinizi səbaha götürün. Sabah üçün müraciət edin. Yəni sistem hələlik çöküb. Eyni zamanda bu günə müraciət etmək istəyən insanlar tələsməsinlər, səbaha da vaxt var. Ola bilsin ki, sistem hələlik çöküb, sabah açıla bilər. Yəni tələsməyin. Biz siz biz sizə bununla bağlı yenə məlumat verəcəyik. Biz bunu araşdırırıq hazırda. Hazırda bu dəqiqə mən bunu araşdırıram və sizə yenə bir video daha çəkəcəm. Ola bilsin ki, sabah çəkdim bu videonu, çünki artıq axşam olduğu üçün hazırda araşdırma edirəm. Ola bilsin ki, sabah bu axşam sizə video çəkdim. Sistem hazırda dayanıb, indi mən bu dəqiqə baxıram. Sistem hazırda dayanıqlı vəziyyətdədir, bloklanıb. Yəni buna görə də siz qeydiyyatdan keçirsiniz, sizə təsdiq kodu gəlir, ancaq təsdiq kodunu ora yazanda xəta baş verir. Bir qrup izləyicidə isə tam fərqli situasiyadır. Əvvəldən qeydiyyatdan keçən insanlar, ə, xatırladım ki, bir daha qeydiyyatdan keçməsinlər. Yəni ehtiyac yoxdur. Bəzi izləyicilər var ki, təhər və qeydiyyatdan keçiblər sistemə daxil olub bir də qeydiyyatdan keçmək istəyirlər, ancaq onlara xatırladım ki, yəni qeydiyyatdan keçməyə lazım deyil. Həmin insanlarda yazılır ki, sistemdə bu haqqda məlumat tapılmır, çünki əvvəldən qeydiyyatdan keçmişlər üçün ikinci dəfə qeydiyyatdan keçəndə onlar haqqında məlumatın tapılmaması normal aldı, çünki əvvəldən qeydettarı var. Onlar birbaşa müraciət göndərə bilərlər, əgər daha əvvəl 190 manat üçün müraciət ediblərsə və onlara rədd cavabı gəlibsə onda təkrar və birbaşa müraciət etsinlər, yəni qeydiyyat etməsinlər. Qeydiyyatsa dediyim kimi, hələlik dondurulub. Əziz izləyicilər, təəssüf ki, bu məlumatı sizə verim. Hazırda da mən bu dəqiqə kompüterdə baxıram. Sistemə giriş mümkün deyil. Ümumiyyətlə 190 manatı bir dəfəlik ödəməni də oradan hələ ki siliblər. Yəqin ki, bu qısa müddətli problemdir. Ola bilər ki, sentəyə qədər düzəldi. Mən sizə bununla bağlı video çəkib məlumat verəcəm. Sadə izləyicilərimizin e, sualları çoxdur deyə mən tələsik bu videonu çəkdim ki, izləyicilərimiz məlumat alsın ki, problem nədir, nə baş verir, izl e, izləyicilər öyrənsinlər. Dədim kimi, e, sistem donub artıq və siz müraciətlərinizi bu gün etməyin. E, ola bilsin ki, sabah tezən sistem əpal olsun və siz yenidən müraciət edə biləsiniz. Hazırda isə sistem donub və buna görə də müraciət etməyin. Etsəniz belə ə, xəta verəcək. E, buna görə də müraciət etməyin. Sabah səhər e, yenidən müraciət göndərin hə e, sosialaza və yaxud daxil olun. İnşallah e, sabahçında vaxt olacaq. Bizəsində sabah gözləyirik ki, onlayn müraciət sabah yekunlaşsın, sabah axşam. Ancaq e, bayaq biz gördük ki, artıq sistem donub. Bir gün qalmasına rəğmən sistem donub. Ancaq e, yenə də biz araşdırma edirik, görək e, bu problemin əsası nədir. Sizə yenə videolar çəkib məlumat verəcəyik sabah. Hələlik bu qədər. Sonda da qeyd edeyim ki, artıq qeydiyyatı keçməyin. Qeydiyyatdan onlar ümumiyyətlə keçməsinlər. Qeydiyyat olmayanlar isə istisə kimi qeydiyyatdan keçə bilərlər, ancaq müraciətin görülmə göndərilməsində sistem donub. Yəni sistem hələ ki işləmir. Ümumiyyətlə qeydiyyatdan da keçməyin, müraciət də göndərməyin. Sabahı saxlayın. Sabah biz bu vaxtda məlumat verəcəyik. Sonra nə etmək lazımdır, sizə bildirəcək. Hələlik isə kanalımızdakı olan digər videoları izləyə bilərsiniz. Yəni e-sosial azla bağlı heç bir e, iş görməyin. Hələlik e, sabahı saxlayın. Sabah son gündürünsə də sabah qeydiyyatdan keçə bilərsiniz. Hazırda sistem donub. İndi mən baxıram, kompüterdə baxıram və görürəm ki, sistem donub. E, çox uzatdım videonu. Artıq yekunlaşdırıram. E, başqa suallarınız varsa, videonun altında yazın. Mən cavablandırım. E, sabah bu vaxtda video çəkəcəm. E, Kanalda bunu ki, həmin videonda görə bilərsiniz. Səbə qeydiyyat yekunlaşır. Onu da bildirəm, ayın 18-i səhər, axşam axşam üzəri qeydiyyat yekunlaşır. Daha doğrusu onlayn müraciətin göndərilməsi yekunlaşır. Qeydiyyat davam edir. E, qeydiyyat necə davam edir? Yəni sizin işsiz kimi qeyd edilməyiniz davam edir. E, onlayn müraciət isə sabah 18 e, dekabrda dayandırılır və 190 manatın verilməsinə başlanılır. Ayın 25-indən e, 31-inə qədər ə 190 manatlar köçürüləcək kartlara. Təbii ki, dekabr ayı, yanvar ayı isə yanvar ayının sonunda veriləcək. Hələlik bu qədər. Kanala abunə olun ki, sabah atacağım vacib videolar var. Həmin videolardan xəbərdar olmaq üçün kanala abunə olun. Sabah ENQ-ni et, bəyik etdim. Soncumdur və buna görə də atacağım vacib videolar var ə abunə olun ki, sabahkı videolara görəsiniz. Bu qədər, hal-hazırda muxatib